Bismillahirrahmanirrahim. Allahumma ij'al siyami fihi siyam as-sa'imin wa qiyami fihi qiyam al-qa'imin wa nabbihni fihi an nawmati al-ghafilin wa habli turmi fihi يا إله العالمين وعفو عني يا عافيان عن المجرمين إلهي bugün mənim orucumu oruç tutanların orucundan və ibadətimi ibadət edənlərin ibadətindən qərar ver. Bugün məni qəflət yuxusundan oyat. Günahlarımı bağışla, ey aləmlərin Allahı. Bugün məni əff et, ey günahkarları əff edin. Amin.